Hər vaxtınız xeyir olsun, əziz və hörmətli tamaşaçılar, hər birinizi xoş gördük. Əziz dostlar, əziz qardaşlar, bugün sizlər üçün bir qeyri-adi video çəkmək istəyirəm. Videomuzun qeyri-adiliyi odur ki, bugünkü çəkiləcək videomuz mətbəximizdə çəkiləcək. Biz dostlarımızla telefon əlaqəsində olanda, həm də bizim efirimizdə, bizim bax bu evimiz tikilərkən çox saylı izləyicilərimiz görüb ki, biz bizim süfrəmizdə daimi mərcimə şorbası. Biz sup deyirik, türklər şorba deyir. Elə qoy öz deyimizlə, deyimizlə deyək. Mərcimə supu olur və bu barədə çox dostlarımız bizə həmişə bildirib ki, bu mərcimə supu nə olan şeydir, onu necə hazırlanır və həqiqətən mi o dadlı bir supdur mu? Bəli, bu barədə həmişə bildirmişəm ki, həqiqətən əla, gözəl, dad verən bir supdur və dostlarımızdan bir neçəsi bizə bildirmişdir ki, onu bir gün pişirməyini çəkib efirə versən görərik o necə hazırlanır. Bu günlərim bu işi həyata keçirdəcəyik. Hər bir izləyicidən dönə-dönə xahiş edirəm ki, videomuza çox saylı komment yazın yeməyimizlə bağlı. Bilirəm ki, bunu çoxlarınız pişirməyi də bilirsiniz. Bizdən də yaxşı bunu hazırlamağa bilirsiniz. O demək deyir ki, biz bunu çəkib göstərdik ki, kimsə bizə baxsın, mərcimə supunu pişirməyi öyrənsin. Xeyr, əstəğfurullah, biz də kimlənsə öyrənmişik. Sadəcə olaraq hərə bir qaydada pişirir. Mən bizim evimizdə necə pişməyini çəkib göstərirəm və necə dadda olmağını istəyirəm, çatdıram sizə. Hər kəsdən xahiş edirəm, videomuzu bəyənin, paylaşın ki, qoy bu çəkilişimizi daha çox insanlar görsün. Deməli, əvvəl, dəyərli izləyicilər, ət qıyma-qıyma doğranılır, yəni ət maşınından rahat keçməsi üçün bu birinci prosesdir. Yəni, bu pişirəcəyiniz yeməyin sayına baxın. Misal üçün, bizdə indi pişəcəyi yemək təxminən, belə deyək, 10 porsu nəzərdə tutulur, yəni siz bunu əgər çox pişirsəniz, yəni çox ətdən istifadə edərsiniz. Yəni 10 porsu mərcimə supu hazırlanmaq üçün 300 qram ətdən istifadə olunacaq. Və digər lazım olan, yəni istifadə olunan məhsullar inşallah göstəriləcək. Onu da qeyd edim ki, mərci supu mal ətindən hazırlanır, ancaq və ancaq mal ətindən ola bilsin. Bunu qoyun ətindən də hazırlayırlar, amma bizim hazırlayacağımız mərci supu hal-hazırda həmişə mal ətindən hazırlanır. Ətimiz hazır.
növbəti işimiz nədən ibarətdir? Onun növbəti kadrda görəcəksiniz. Deməli, növbəti işimiz, dəyərli dostlar, iki baş soğanı doğrayıb, yağda qoruq, yəni ətlə birgə. Ətlə birgə iki baş soğan qorulub yağda. Soğantası ne kadar bol olsa yemeğin dadlığı bir o kadar, yani mərci supunda bir o kadar dadlı olur. Değerli izleyiciler, soğanımızın iri, bak bu vəziyyətdə doğranması, yani bu qorulma zamanı ölür. Yani bunu başka nədən kesməyə ehtiyac qalmır. Bəli, artıq soğanımız qorulubdur. Bir neçə saniyədən sonra ətimizi soğançamızdan birgə hazırlayacağıq. Yəni ətə heç nə vurmursunuz, dəyərli izləyicilər, səhv etməmişə duzdan başqa. Yəni ət adi maşından çəkilir, yəni hətta soğan belə ətə çəkilən zamana vurulmur. Bak bu qaydada əti qovurursuz. Səs edir bu ətini. Həqiqətən ən dadlı, ən gözəl yeməkdir deyərdim ki, yəni bəlkə də mənim aləmimdə dünyada bundan gözəl bir yemək yoxdur. Yəni xeyirli, həm də rahat həzm ediləcək bir supdur. Ha. Növbəti sportunu və duzunu tökürük. Onu da qeyd edim ki, dəyərli izləyicilər, yəni məzlimə supuna ət zövqən asılı gəlir. Yəni çox da ata bilərsiniz, az da ata bilərsiniz. Suyuna da atılır, istot ve duz daha da dadlı olması için.
Deməli, dəyərli izləyicilər, növbəti iş tomat. Əti tomatla qovurmaqdır. Yəni tomat atılıb bir neçə dəqiqədən sonra suyu tökülür və sonra kartof və digər ədvalar. Tomat da zövqə görədir. Çox da ata bilərsiniz, az da ata bilərsiniz. Yəni bu bizim evdə pişən bizdə, yəni yeyiləcək tərzdə biz bunu hazırlayırıq. Zövqlər müxtəlifdir, hərə bir cür pişirə bilər. Biz öz evimizdə pişənin belə deyək, qaydasını, reseptini deyirik, dəyərli izləyicilər. Deməli su tökülür. Biraz su tökülür və bir neçə dəqiqədən sonra yenə su töküləcəkdir. Tam yanı kartofların hazır olmasından olsun. Ət güyünlənməsin. Köməkli iləsən daha gözəl olar. Galina Blanco. Amma mütləq toyuq əti olmalıdır. Mal əti olanda dadı tamam başqa cür olur. Həm də yemək qaralır. Amma toyuq galinası olanda həqiqətən çox gözəl və dadlı olur. Yedikcə yemək istəyirsən. Deməli 3 litr hazırlamaq üçün 2 blanqo bəs edir, 300 qram ət. Bax bu qazan, yəni bir ailənin 4 nəfərin bir öynə yiyəcəyi, yəni hərə bir kasa yesə normasıdır mərcimə suqa. Həm ucuz, həm də keyfiyyətli bir yemək növüdür. Dəyərli izləyicilər, artıq mərcimizi tökürük qazana. Yəni bu mərci 300-400 qrama yaxın mərcimədir. Yəni ölçüdən asılıdır. Əgər diqqətlə baxmış olsanız, artıq görürsünüz, burada heç bir soğan qalmır. Çünki soğan yağda qorulur və hal şəklində gəlir. Deməli, yeməyimizə gedəcək kartof 2 ədəd kartofdur. İri kartofdur ancaq. Thank you.
kartof dərinizdə xırda-xırda doğranır. Yəni təxminən götürsək nohut boyda ki həzmdə rahat olsun. Yəni digər suplardan fərqli olaraq misal üçün kiftədə və yaxud boşda vermişir supunda kartof bu qaydada doğranır, amma mərcimə supunda isə bu qaydada. Kartoşkanı da ola bilsin ki diğer yerlerde iri edə bilərlər. Yani bizde pişen supta bu qaydada doğranır kartoşka. Artıq dəyərli izləyicilər yeməyimizin kartuşkası və göyərtisi tökülür. Ölçüm sən dolu qaldı. Aynır. Yəni ədvası nə qədər çox olsa, əziz izləyicilər, dadı bir o qədər əla olur. Ədva da bura əsasən ət və kartuşkadan ibarətdir. Həqiqətən sizə əmin edim ki, ən gözəl supdur, ən gözəl yeməkdir. Bu isə dəfnə yarpağıdır. Buna çox atmırsan, dəyərli izləyicilər. Çünki mərcimə supunun özünün özel bir dadı var ki, o dadı heç nə əvəz etmir, amma yenə də dəfnə yarpağı zövqə görə atılır. İstotu atırıq. İstotu. Bu isə tuzudur. Gördünüz, həm ətinə, soğançasına duz atırsan, istot atırsan, həm də yeməyinin özünə, yəni suyuna, bax beləsinə. Təxminən 20 dəqiqədən sonra yeməyimiz hazırdır. Bu da göyərtisidir. Suyu biraz çox olubdur, deyəsən. Qaynadırsan, parlama olur. Suyunda azalma olur. Bəli, artıq mərcimə supumuzun hazırlanma qaydaları, yəni bizim evdə hazırlanma qaydalarını çəkdik, göstərdik. 20 dəqiqədən sonra artıq supumuz tam hazırdır ki, onu ağız dadı ilə yiyəsiz. Yiyəndə isə biraz tələsməyin, çünki çox qaynar olur. Ağzınızı və dilinizi yandıra bilərsiniz. Dəyərli dostlar, yeməyimiz qaynayır və pişmək üzrədir. Yeməyimizə gördüyünüz kimi göyərti, kişniş vurduq, amma nanə də vura bilərsiniz. İndi o zövqə görədir. Yəni bizdə pişən kişnişlə pişir. Bəli, dəyərli izləyicilər, artıq 40 dəqiqə tamam oldu və yeməyimiz tam hazırdır. Düzdür, yeməyimiz ola bilsin, ekırda soyuq görsənə bilər. Çünki yeməyimiz pişdikdən təxminən yarım saat ərzində soymağa qoymuşuq. Onun üçün bu belə görsənə bilər, amma tam hazırdır. Kaş sizlər də qonağımız olardınız və bu tadda, bu gözəllikdə olan mərcimə supundan
yeyib və deyərdiniz, əhbəhə olsun. Düzdür, mərcimə supunu xoşlamayanlar da var. Onlar üçün bu çəkiliş bir o qədər maraqlı deyil. Amma xoşlayanlar üçün həqiqətən bir maraqlı videodur. Hə, kim süfrə başındadır? Hər kəsdən nuş olsun deyirəm və yeməyimiz yeməmişdən əvvəl bilirəm ki, dağlıdır. Bir daha efir qarşısında yeməyimizin dağlı olmasını istərdim ki, sizlərə göstərəm. Deməli, şoraba ilə yeyirik, amma əslində mərcimə şorbasını, yəni bir suh deyirik də, ən gözəl göyərti, yəni aşlərə göy soğan, tırp. Bir də tərpun olsa daha gözəl olar, pomidor da olsa lap gözəl olar. Amma bunların heç biri olmadığı üçün biz mərcimə supumuzu pomidor şorabası, istot, sarımsa, xiyar birgə yeyirik. Həm acı istot, həm şirin istot. Mərcimə supunun dadı necədir? Həqiqətən, nə bilim, yeməyənlər bilməz bunun dadını. Allah'a şükür, sən yetir, ya Rabbim, Allah hər kəsin süfrəsini, bol eləsin, rozesini başından töksün. Dəyərli dostlar, çəkilişimiz sona çatdı. Çalışdıq ki, sizlər üçün gözəl çəkiliş çəkək. Əgər bacardıqsa, əksən bizə. Sağ olun, minnətdaram sizə. Vaxtınızı ayırıb çəkilişimizi sona qədər izlədiyiniz üçün.